Salam hörmətli Instagram və YouTube izləyicilərimiz. Masazır qəsəbəsində əsas yoldan 400 metr aralıda belə iki sotun içində 2 mərtəbəli gözəl villa satışa çıxıb. Villa 6 daş kürsülüdür. Altında balaca belə bir zirzəmisi var. Ümumi sahəsi 185 kvadratdır. Birinci mərtəbədə zal, sanitar qovşaq və mətbəx yerləşir. Bura mətbəxdir. Bura qonaq otağıdır. Bu villanın çox gözəl, möhtəşəm, böyük qonaq otağı var. Bura sanitar qovşağıdır. Pilləkənlərlə qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 dənə geniş yataq otağı var. Bu birinci yataq otağıdır. Bu ikinci yataq otağı. Bu isə üçüncü yataq otağıdır. Qeyd etdiyim kimi ikinci mərtəbədə sanitar qovşağı var. Və ikinci mərtəbədən açıq eyvana çıxış var. Kanalımızı bəyənməyi unutmayın. Buyurun.